Bir nəfər bərbərə gedir, bərbər onun saçını qırxa-qırxa söhbət edir. Deyir ki, Allah yoxdur, müştəri mömin insanmış və onun sözünə qıcıqlanır. Necə yəni yoxdur? Bərbər deyir, əgər Allah olsaydı, bu qədər problemlər olmazdı, hər yerdə günah baş alıb gedir. Allah varsa bunların qarşısını niyə almır, insanlara niyə kömək eləmir? Müştəri bilmir nə desin, bir təhər səbrini basıb bərbərin işinin bitməsini gözləyir. İş tamamlanır, o fikirli harla çölə çıxır, bərbərin sözü ona bərk yer eləmişdi. Birdən üzbəüz bir uzun saçlı, üzü tüklü bir adam qarşısına çıxır. Tez bərbərin dükanına qayıdıb bərbərə deyir, dünyada bərbər yoxdur. Bərbər təəccüblənir, necə yanı yoxdur, bəs mən nəyəm? Müştəri soruşur, əgər bərbər varsa, insanlar niyə küçədə tüklü gəzirlər? Bərbər cavab verir, əgər onlar gəlmirlərsə, mən neyniyim? Müştəri deyir, əgər insanlar Allaha doğru getmirlərsə, Allah neynəsin? Sübutların yoxluğu onların yoxluğunun sübutu deyil. Çarələri axtarmamağınız onların olmaması demək deyil. Müalicəsi mümkün olmayan xəstəlik yoxdur, sadəcə müalicəni qeyri-mümkün edən xəstələr var. Ümid immuniteti gücləndirən ən yaxşı iksirdir. Həyatınızda hər şeyi gözəlləşdirə bilərsiniz. Bunun üçün sonsuz sayda potensial yollar var. Sürətli dəyişim kampaniyası əla bir dəyişim fürsətidir. Bütün iştirakçılarımızdan yüksək məmnuniyyət əldə elədiyimiz NAT diploma dəyişim proqramına qoşulanlar məndən fərdi seans hədiyyə qazanacaqlar. Bundan əlavə effektiv sevgi münasibətləri adlı NAT workshopunda da iştirak haqqını hədiyyə alacaqlar. Fərqli hədəflərə fərqli çarələr sizi gözləyir. Kampaniya 28 avqusta qədər qüvvədədir. İnkişafın limiti yoxdur.